Xorvatiya təmsilçisi. Çünki qeyd etmişdim ki, çıxışın əvvəlində iki çox kobud səhvə yol Ha, verdi. o Gözləri səhvlər. iki dəfə üç addım, yəni iki və daha artıq addım ataraq geri döndərdi. Bu isə bədii gimnastikada bir balla, tam bir balla cərmələnir. Bu isə iki bal cərmə, iki dəfə edibsə iki bal cərmə və əlavə olaraq da həmin çətinlik elementinin sayılmaması gətirib artıq bu cür zəif nəticəyi çıxardır. İzlediğimiz idmançı ise Eduardo Maria Alexandre. Bu Brezilya temsilcisi.